Həmə salamlar, Şala kanalıma xoş gəlmişsiniz. Yepyeni bir video nəsinin qarşısındayım. Bugün inşallah gecə gizləm ona gələcək, amma heç kimin xəbəri yoxdur. Nə nəzarətçi olsun, nə də onun sahibi olsun. Heç birinin xəbəri yoxdur. Və həqiqətən çox qorxulu video ilə sizin qarşısındayım. Uşaqlar, sizə saati göstərirəm. Saat 20:57-dir həqiqətən. Bu saatda girib səhəri kimi qalmaya çalışacağıq. Bu arada YouTube-un bossu yenə qayıdır, amma tək qayıtmır. Yanımda İlkiz Feyziyev. İzləsən bura. Maşallah, siz alışmışsınız belə videolar türklərdə görmək, onun üçün türkçə danışmaq yoxdur bu videoda, çünki biz Azərbaycanlıyıq. Bu arada türk qardaş Azərbaycan hamısı salam. Videoya tualetim gəlir deyə gəlmişəm. Molda tualet edirəcəm, siz də nə yersiz, yersiz. Öpürəm sizi. Çox sağ ol, Burad. Sağ ol, qədər. Qorxursan? Ayıq, nənə qorxuram. Həqi? Ben hər şeyə evet dediyim bir süreçdəyim. Hələ, en əsbətirsiniz. Neyse, çox uzatmaq istəmirəm. Bu videoya gətən 5000 like gəlsə, videonun ardı gələcək. Bu arada uşaqlar, dayanmadan bir ay boyunca yeni videolarla sizin qarşısını alacaq. Azərbaycan bossu kimdir? Xatırladacağım sizə. Dilənçimiz buradadır, like atın dilənçimiz. Bossu nə izalar? Malikin yeni mağazası var. İnşallah yayındasa burada izləyə bilərsiniz. Buradandır, burada. Haradandır? Burada. Oradan izləyə bilərsiniz inşallah. Həyəcanlısan? Çox. Anında girək, giriş. Hələ təzə başlamışıq, mühafizə qapıdadır. Hey Allah. Bu arada uşaqlar, molu göstərməyəcəm hansı molda, çünki göstərsən başımıza bəlacat gələ bilər. Başıma gələ biləcək ən böyük bəlasın, Allah bəlanı versin. Yaxşı, edit eləyin burdan uşaqlar. Uşaqlar, insə markaya düşür ki, biraz ərzaq alaq yeməyə. Çünki niyə? Boş-boş acımın acındır. Alırsan. Ay, yavaş. Üzrlə hesabla. Bula. Üzrlə hesabla. Nəyə hesablayayım? Please, İngilizcə nədir? Sorry. No sorry. Alırsan ayını. Burasan al da. Taş qatma, 30-dan alır. Yox, pulum yoxdur. Məzələnsən. Kasıblamışam. Ay, ilkin feci bu qədər kasıbladı. Ay, kasıblamışam inşallah. Vay, sən al da. 1 manat. Bu nədir? Sən bundan görmüsən. Siz videonu bəyənin ki, biz belə şeylər ala bilək. Bir manat 15. Bir dənə bunu alıram. Rastqoda girmə. Alırsan. Rastqoda girmə. Alırsan bir dənə. Yox. Mən video boyunca uşaqlar 24 saat boyunca bununla bir dənə də su alacağam hər halda. Bir gün keçirməyə çalışacağam. Əlim belə promis olur. Bundan dolanmağa çalışacağam. 24 saat boyunca. Allah verdi, yarıya böldü, sənə də mən verirəm. Sonra deyim ki, uşaqlar kameramanı yemək vermiş, acın nə ölmür, həqiqətən. Mən bu qazlı istəyirəm. Qazlı içir, 71 qəpik. Nə oldu, o dövr dəyişdi, özümün kasıblamış. Biraz like atın ki, biz də normal şey alaq. Nəysə, mən 2 dənə şey aldım və gedə bilərik məncə. Nə aldın, iki? Karsan, gəlməyəsən, karsan. Karsan, gəlməyəsən, karsan. Bir dəqiqə alın, çıxıb gedirik. Bunu eləməsəm olmaz, xahiş edəm. İzləyicilə bunu səhərdən gözləyir ki, bunu dəqiqə. Uşaqlar, kanalına abunlanın və video like atmanı atmayın. Mən 1 manatda 20 qəpik qaldım. Baxış 70 qəpik dedim, mən 10 qəpik soxdum. Alıqsan, əvəqdim soxdum mənə. Xahiş edirəm, mol işçiləri, diqqət yetirin, 10 qəpik soxdum mənə. Hamı aldıqlar, onu tövbə. Sı. Bəli uşaqlar, hər kəs aldığını bunu alıb demir. Bəli uşaqlar, hər kəs bunlar... Uşaqlar, hər kəs alıb bunları görürsün, hər halda. Ana qışan uşaqdır, ilə öncəcək. Elə bir indi gəlir yatağında, pijama ilə gəlir. O da qalmağa gəlir. O da bizlə qalır. Yox, o ömrüm. O bizdən hazırlıq gəlir. Uşaqlar, bu video 5000 like gəlsin, yenidirəm, ardı gələcək. Və hələ ki, saat sizə göstərirəm. Saat nəsədir? Uşaqlar, saat sizə göstərirəm. 21-27 uşaqlar. Yaxın, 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 Malik həqiqətən mallıq elədi, çünki niyə uşaqlar? 24 saat boyunca su içməsin, bir sənə alarsan. Qalmışsa. Mən özüm içəcəm, heç kimə verməyəcəm. Bu arada uşaqlar, Instagram səhifələrimizi takip etməyi unutmayın, altdan çıxıb hamınızı takip edin. Nəysə uşaqlar deməli, yeməyimizi yiyib qutaracaq, ondan sonra sizə uşaqlar və mühafizə gəldi. Bəli uşaqlar, mühafizəni gördüz əraqda, həqiqətən mühafizələr burada çoxdur, ona bir diqqət eləmək lazımdır. Dəstlər nə çəkirsi, digərə şəkli çəkirik. Düz demirəm ilki. Düz deyirsin. Nə deyirsə düz deyir. Uşaqların insə film bölməsinə getmək istəyir. Çünki film bölməsində daha 2-3-ə kimi işləyirlər də. Film olsa əgər film yerində qala bilər getdik. Uşaqla gizli yerdə qorxur.
bu arada uşaqla filmin bölümünə girdik, amma polsuz. Bilmirik, inşallah işləri buraxalır. İşıq söndür, biz girdik içəri, oturuq yaxşı. Uşaqlar kadrda bizi görmüşsə amma ki film yerində. Pilekənlər qalxır uşaqlar. Pilekənlər qalxırıq, amma pul vermədi. Uşaqlar, həqiqətən polsuz girmişik. Saat filan göstər, 21.41-dir. Film açan qutarsa o vaxtı çıxarır. İnsanlar çıxanına ən axırı çıxar yaxşı. Uyda. Что сможете набить тот животы? Сада. Не bilim, Allah'ıya. Gəlmiş polsuz baxırı şükür elə. İlkin, sənlə belə filmə də baxarmış. Sənin baş dilin. Oğlum, bizdən vur. Taplar yerimiz. İnşallah çıxanda bizə ilişməzlər bura. İnşallah. Stadion keçsən axşam. Uşaqlar, bəli, biraz otorqam. Kreson bağlayın hala. Film neçə puan verirsiniz uşaqlar? Bir dənə verdim. 10, 10, 10. 10? 10, 10. Türkçə olsaydı daha güzel. Türkçə olsaydı 10 puan verdim, amma 7 puan verdim. Rusluğunu bilmirəm deyə. Moğolu həqiqətən kəşf eləmək istəyirik, gizli yerlərini, harada gizlənə bilər. Məsələn, çoxura biz polsuz girdik. Qurğu olmadığını göstərmək istəyirəm həqiqətən. Uşaqlar, saatda sizə göstərəm 23.00. 1 saat yarım falandır bəlkə, daha da az ola bilər. Filmə baxırıq sizlər üçün. Yəni, Allah bir çəkil orada qabağa səbərəm. Kantımızı götürdük, yəni getmişdik, aşağı qoymuşdu marketə. Aa, be. Nə? İşıqlar söndü? Uşaq, siz görmək o zaman desən işıqlar söndü. Mol bağlanır. Molun ən üst qatı buradır uşaqlar. Dura, duran çək. Çək. Ora gir, gizlən bilər, getin. Oraya girərik, burası kənar şəxsən girişi qadağan deyəm. Burası heç kim yoxsa girə bilərik məncə. Mən şəli üçləmi götürdüm, gedirəm evimə. Zarafat edirəm, gizlənməyə gedirəm. Yuxarıda gördüyünüz yerə baxın. Bəyli uşaqlar, mən buradayım. Allah verdi bilmirəm, kadrda mənə görsənəm, görsənmirəm. Burada qapı var, yəni təmizkarların qapılardır. Burası məncə burada oturub kompüterimizi gizlənə bilər. Baxsana, ətraf. Burası önündən sonra bu qaranlıq olacaq. Yenə məni gördüm bu qapıda. Allah qapı var. Qalırdı da aşağıda. Puxu çıxmasa yaxşı. Desə nəyə gəlmişdi? Oturmaya gəlmiş. Şəkil çəkmək. Şəkil çəkmək. Əgər uşaq Malik bu putulqanı düz atsa, bir günün Malikin köləsi olacaq və videoda Bəyat Macula kanalda yayında olacaq. Gəldik. Yemək yedik. 2 dəqiqə yolları qalır. Uşaqlar, üzr diləyirəm, hesab edin. Xala gəldi, nə qədər kadr söndü. Çox yaxşı xala idi uşaqlar. Dedi ki, yemeyi... Dedi ki, kamera çəkir, 2 dəqiqə neyisə eləyin. Ofisə getdi, getdi. Yaxşı, bir şans verirəm, axırıncı bura. Bundan sonra şans verməyəcəm. Axırıncı da. Mənə də aiddir. Yaxşı, axır, 3-3. Su. Amma bu çox şans verdim, Allah qı. Bunu atsam, video lox, like atın. Lox, 4-5 dənə də seyirəcəyəm. Lox da öyrəm, atları üçün deyə buna gör. Uşaq, bunu atsam, video like atın. Bir də like atın indi, gözləyirəm hamınızdan. Uşaqlar, Azərbaycanda belə keyfiyyətli molda qaldı videosu var. Yox. Məncə, kompüterimizi gətirmişik. Yorğan dışı gətirmişəm mən. Yorğan dışı qaldı da, Allah, yadından çıxdı. Vantajı da burada eləyib yayınlayacaq bu videonu. Ayda birinci də oyundu. Molda bunu oynuyuruq. Sağ, bizə hal olsun düşər, həqiqətən. Öldürəm istəm bu arada. Hop, 1, 2, 3. Mənim rekorum bir sənə qədər bu arada, 2. 10 min rekorum var. Girə şeyimizə, videolarımıza abunza var. Bak, kim videosu var bu? Mən varam. Mən Bəxman acılarım. Mənə baxın uşaqlar, Ronaldo-yam. Ronaldo forması geyinib yerə. Düşür küçələrə. Xanalar yoxdur bura. Məncə biraz qala bilərik. Nə qədər sərf eləyirsə eləyə bura. Uşaqlar burada qalmaq qısaca istəyir. Oy, keçən kişi varxsan, nə ötürüm keçər. John Cena oxşuyur. Durun, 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 durun. Dur yerimizdə, xanalar, xanalar bizi deyəcək. Dur. Mike kartın düşüb, ora kartda düşüb. Onu da. Onu mən oynayıram. Uşaqlar, insə beşimizi yığdı. Xanalar gəldilər məncə. Tər bastım mən, həqiqətən. Çox qorxuram. Yəni, qısaca Azərbaycanda belə video çəkmək. Qısaca, həqiqətən. Yəni, uşaqla bunun arxasında gizlənmişdik. Daha bir dəfə çəkdi. İkinci qırmızı xalçı sərmişəm. Düş, bro. Uşaqlar, Azərbaycan kilosuna gəldik. Bundan da pulsuz girdik, inşallah gələdik. Necə, necə? Bunu elədik sən, qarqırsın, getdik ya baxdan. Biz necə gedirik bura? Rəfiqənin qohumudur. Necə gedirik sən uşaqları, özüm də bilmirəm. 23 dəqiqə nədən uşaqlar? Çox sarıb, belə bilirlər tez səhət gəlsin. 3 dəqiqə də var, bilir. Videoya qatıb. Mən baxmaq istəyirdim, zara baxmaq. Onu başa çıxan mənimlə. Niyə? Dəyanət.
Uşaqlar həqiqətən elə bir hissi onlara pul vermişi, girmişi, Allahın da olsun deyirəm, pul verməmişi bir qəpiyyidə. Yəni nə doğrudursa sizə bu doğrusunu danışacağım da. Sıfır qəpiyyinə girmiş. Uşaqlar yenə bəkarçılardan köməyə baxmaq istəmirəm. Kompüterinə yaxşı gətirmiş, biz kompüterə girim. Uşaqlar. Ağlanım alam oğlu. Yoldaşındır. Anların yeni videosudur uşaqlar. İnşallah yaxın bir zamanda yayında olacaq. İzləyə bilərsiniz. Haydi, oduzdum. Uşaqlar dediniz, siz ikinci mərtəbə deyirsən, 3 olmaq, 3-də hər gün qalmaqdan. Sponsor arxada vermeyən hər şey bağlanmışdır. İnsanlar düşür, aşağı düşürür, çıxır. Sizdə nə yer tapmanıydı bura? Hər yeri bağlıyız. İçin bəy məsələrinə gəldi. Uşaqlar ikinci tuvaletə girdi, yoxur qapıları, açıqsın. Kameradan baxdılar. Heç bir gözəmə girəsən. Göstərəyim. Bura. Neçə görəsənsində də uşaq. Bu da gizlədən olar. Nə üstən çək. Bəli uşaqları isə gizləməyə salır. İlkinci tuvaletdə gördünüz. Yəni bu arada bu videonu indi yazmaq istəyirsiniz. 40 man keçəndən bəri istəyirdi, ona görə like atın. Olan paylaşmamışdan 4-5 gün qabaq mənə demişdi ki, bəs mahnı paylaşım sonra molda bir gün qalıb belə videolar çəkəcək. Amma şükür Allah çəkir, bir ildə keçir. Çəkir. Ah, keçin deyir. Bilmiyorum Allah, soy təbibini üzrə sahib, əsəbləşdin Allah, hamdursun, bilmiyorum Allah. Tərifləd nəsə? Bəli uşaqlar, verdirt buradadır. Bir də anlar yoxdur, anlarsa niyə yoxdur, Gürcistandadır, ona görə yaxın zamanda gələcək. İnşallah, burada baxman sövüşsəyək. Allah da bir yazdım. Bura, ora çıxışdır. Burası girişdir ya, ora biraz girişdir. Amma burada mola girişdir ya. Yəni biz niyə belə gizlini çəkir? Uşaqlar, başqa yer olsaydı gizlini çəkməzdik. Amma bura Azərbaycan olduğu üçün telefon, kamera... Gələn o. Kamera zat çıxan kimi... Gəlin, bura gəl, bura gəl, bura gəl. Kamera zat çıxan kimi tuturlar. Aa, nə çəkirsə, silin qadrı. Aa, lift var. Lift sana çıkıyor. Ama lift işlendi. Uşaqlar, bəli, bayaq ki biz marketdə bağlanan bazar üstü. Həqiqətən deyirəm, qorxaq görür. Yəni maşın da yoxdur uşaqlar. Çıxanlar bundan əvvəl like atmadan unutmayın uşaqlar. Sevirəm sizləri. Biz necədir? İndiyə siz qaqa, yəni mən də girərəm də. Sadəcə girmək biz necədir? Sizə onu başlayalım ki, həqiqətən kameranın çəkiliş yəmək Azərbaycanda yoxdur da. Yəni, girib başqa mola, kameranın çəkilişə füsusənə verirlər, silu qadr deyəcəklər. Ona görə bizdə belə həyəcan var. Yoxsa, hə, mən də gələrəm, belə qala bilərəm, yaza bilərsiz yoruma. Elə nədən? Əlim də idi, yox. Gəl bura, buradan gəl. Bəli uşaqlar, bir dinin axırına gəldik. Üzücü xəbərlə sizin qarşısından yəqin. Niyə? Çünki molda 24 saat boyunca gecə-gecə qala bilmədi. Həqiqətən, niyə qala bilmədik? Bayaq dediyim kimi, yəni Azərbaycanda telefonla, kamera ilə çəkmək, həqiqətən, necə deyim, pis baxırlar ya da olmaz, mağaza düşməsin, olaq falan. Hə, qəribə bir şeydir, yəni bu algoritmi özünü tuta bilmirəm. Yəni o qədər əziyyət verir, gəl, normal Azərbaycanda video çək, amma ki olmasın. Mən də bu onun yerində olsa donardım da, həvəslə yanaşırıq işə. Soyuq, deyana görə don. Soyuq, bu arada yağışla bir nəyəcək yuxarını. Şükür Allah, yağış da yağır. Yağışımız da var. İnşallah, indi biz də dedik ki, qalacaq burada geçək, isti də, yağış da. Allahın da olsun, marketə gedir falan, nəsə eləyərik. Markezə hamısı bağlandı və axırda gəlib bizə tapdılar, o kadrı da qoya bilmədi. Kadr qoysaydıq, siz bizi artıq YouTube-da görə bilməyəcəksiniz o dərəcədə. Yəni, kadr qısa sildilər, o kadrı siz görməyəcəksiniz. Çox sağ olun izlədiyinizə görə, həqiqətən. Pəncərdən baxırıq. Abunə olun. İnstagram səhifələrimiz aşağıdan çıxdı. Takib edə bilərsiniz. Otelin kamerası görüntüsü başqa birizə görüşmək üzrə. Xəyanət eləməyin. Xəyanət yox, mən burda.